Hər vaxtınız xeyir olsun. ABŞ-da milli təhlükəsizlik naziri dəyişdi. Növbəti dəfə prezident Trump tərəfindən və Azərbaycana səfər etmiş, keçmiş milli təhlükəsizlik müşaviri Con Boltonun getməsi ABŞ-Azərbaycan münasibətlərini necə təsirləndirəcək? Bu məcburi istefanın arxasında hansı səbəblər dayanırdı? ABŞ-ın regional münasibətlərini necə dəyişmiş olur və eləcə də Azərbaycanda baş verən son hadisələr ABŞ paytaxtından necə görünür? Bu barədə mən biraz əvvəl ABŞ-ın Azərbaycanda sabiq səfiri Riçard Kazlariçlə söhbət etmişəm. I think it was a question just given Bolton's temperament and the kind of very aggressive positions he was taking, particularly, on Iran, that it was, it was clear that he was going to have to leave soon. Hesab edirəm ki, bu Boltonun bir sıra məsələləri, o cümlədən İranla bağlı tutmuş olduğu sərt mövqe ilə bağlıdır və onun bu vəzifədə gördüyü tutmaq temperamenti və sərt mövqe ilə bağlıdır və aydındır ki, elə bilərəm ki, onun bu vəzifədən getməsi gözlənilməz deyildi. Sadəcə olaraq bu vəzifəni tərk etməsinin məhz indi baş verməsi, nə üçün məhz indi baş verir, adamların ancaq verdiyi sual bunlardan ibarətdir. Və bu açar vəzifədə onu kim əvəz edəcək, bu da çox vacibdir. Aydındır ki, prezident Trumpla işləmək çox böyük adamdan çeviklik tələb edir. Çünki Trump daima Twitter'da yazılar yazır, baş verən hadisələrə öz reaksiyasını bildirir və həm milli təhlükəsizlik naziri, həm də baş dövlət katibi daima ayaqda olmalı və prezidentin reaksiyasını izləməli və problemlərin haradan qaynaqlanacağını əvvəlcədən görməyə bacarmalıdır. Elə bilirəm ki, Birləşmiş Millətlər Təşkilatının bir neçə həftə sonra başlanacaq baş asambleyasının iclasını gözləmək maraqlı olacaq. Əgər prezident Trump oraya gedərsə və bir çox adam ehtimal edir ki, o İrandan gələn nümayəndə heyətinin rəhbəri ilə görüşə can atacaq və maraqlı olacaq görək ki, bu belə bir görüş baş tutarsa, bu heç şübhəsiz ki, Boltonun İran siyasətindən geri çəkilmə olacaq, imtina olacaq. Biz bilirik ki, Con Boltonun İran məsələsini Azərbaycanda prezident İlham Əliyevlə görüşündə də müzakirə edib. Sizcə İran məsələsində Trumpla Bolton arasında yaranan problem nə ilə bağlıdır? Onlar hansı məsələdə razılaşmayıblar? Boltonun əsas məsələ son bir neçə ay ərzində İranla bağlı məsələdə ABŞ-ın Bolton istərdi ki, ABŞ daha aqressiv siyasət, daha reaksiya göstərsin, hərbi əməliyyatla reaksiya cavab versin. Demək olar ki, ABŞ-la İran münasibətlərində o əsas fiqur idi və onun mövqeyi də və onun İranla bağlı dedikləri də əsas rol oynayırdı. Bu prezident, bu ABŞ prezidenti öz prezidentliyinin indiki mərhələsində hərbi əməliyyat baş verməsini istəmir. Çünki bu onun İranla bağlı siyasətini təsirləndirmiş olardı. Və o hesab edir ki, o xarici ölkə liderləri ilə təkbətək görüşlərdə, siyasətdə güclüdür. Məsələn, baxın, Şimali Koreya ilə münasibətlərdə nə baş verdi və o hesab edir ki, İranla o bir sövdələşməyə nail ola bilər, İran rəhbərliyi ilə, əgər birbaşa olaraq İran liderliyi ilə görüşərsə. Ona görə də bu diplomatiyanın Trump tərəfindən çox özəlləşdirilməsi, özəl münasibətlər üzərində qurulmasıdır və ona görə
görə də hal-hazırda növbəti addımın nə olacağını elə bilirəm ki, heç kəs bilmir. Mən düşünürəm ki, indi aydın mesaj ondan ibarətdir ki, Con Bolton'un bu milli təhlükəsizlik müşaviri vəzifəsindən kənarlaşdırılması, bu demək ki, İranla bağlı hər hansı hərbi əməliyyatın yer alması riski xeyli dərəcədə aşağı düşmüş olur. Mr. Bolton, career diplomat. Digər tərəfdən biz bilirik ki, karyera diplomatı kimi və xarici əlaqələrdə təcrübəsi olan bir şəxs kimi ona görə maraqlıdır görmək. Sizcə Boltonun getməsi ilə ABŞ prezident administrasiyasının bölgə ilə Azərbaycan və Ermənistanla olan münasibətlərində nə dəyişəcək? Hansı həll olunmamış, hansı məsələlərdə dəyişiklik gözləməyə dəyər? Boltonun bölgəyə səfəri və Azərbaycan prezidenti ilə görüşməsi deməliyəm ki, İranla bağlıdır və mən etiraf etməliyim ki, mənim bu məsələdə narahatlığım vardı. Çünki Azərbaycan öz qonşuları ilə çox həssas münasibətlərə malikdir və əgər Bolton Azərbaycanı təzyiq göstərirdisə, öz aqressiv siyasəti ilə bağlı, İrana qarşı sanksiyalarla bağlı, neft məhsullarının qiyməti ilə bağlı, bu Azərbaycanı çox çətin bir vəziyyətə qoymuş ola bilərdi. Mən həmişə hesab etmişəm ki, bizim beynəlxalq əməkdaşlığa can atmağımız İranla bağlı Azərbaycanı elə bir yerə gətirib çıxara bilər ki, İran tərəfi Azərbaycana qarşı qisas aktlarına əl ata bilər. Ona görə də hansı vəziyyət dəyişəcək? Mən düşünmürəm ki, Bolton Dağlıq Qarabağ münaqişəsinə hər hansı maraq göstərirdi, yaxud Amerika Birləşmiş Ştatları bu münaqişənin həll olunmasında bir rol oynamasını görmək istəyirdi. Bir neçə ay əvvəl bildiyiniz kimi Fiona Hill da ABŞ milli təhlükəsizlik müşavirinin müavini də Rusiya və keçmiş Sovet ölkələri üzrə. O da öz vəzifəsindən istefa verdi. Bu xanım Dağlıq Qarabağ münaqişəsinə çox maraq göstərirdi, hərçənd ki, onun portfolyosunda çox məsələlər var idi. Çətindir demək. Hər hansı bir dəyişiklik olacaqmı? Yəqin ki, əsasən İran məsələsində, lakin mən bu məsələyə kənardan baxan şəxs kimi baxıram. Cənab səfir, sizi Azərbaycandakı vəziyyətlə bağlı sual vermək istəyirəm. Dövlət başçısı İlham Əliyevin tez-tez qeyri-adi uzun müddətə olmaması, daha sonra qayıtması, ictimaiyyətin gözü önündə görüntülənməsi və yenidən qeyri-adi uzun müddətə olmaması. Digər tərəfdən, ailədaxili hakimiyyətdə yerdəyişmə məsələsinə hazırlığa dair müzakirələrin baş verməsi. Mən xatırlayıram ki, biz sizinlə hələ 2016-cı ildə konstitusiya dəyişikliklər baş ediləndə, təqdim olunanda, siz o zaman öz təhlilinizi vermişdiniz və birinci vitse-prezident postunun institutunun yaradılması öz münasibətinizi bildirmişdiniz. Sizcə həmin proqnozlar reallıq aşmaqdadırmı? Mənim işimdə əsas çatışmazlıqlardan biri ondan ibarətdir ki, mən Vaşinqtondayam və bir çox informasiyaya heç bəsiz ki, sizin nail olduğunuz və malik olduğunuz və digər Azərbaycanla işləyən adamların malik olduğu informasiya daha az çıxışım vardır. Mən də bunu müşahidə etdim ki, prezidentin yoxa çıxması, mən bunun hansı mənaya gəldiyini bilmirəm. Lakin əgər o Rusiyanın Təhlükəsizlik Şurasının katibi ilə görüşməsəydi, bu məni narahat edərdi. Çünki o biraz əvvəl Ermənistanda olmuşdu və Ermənistan prezidenti ilə görüşmüşdü. Yəni bu baxımdan düşünürəm ki, əgər sağlamlığındakı məhdudiyyətlər hər halda onun bu görüşü keçirməsinə mane olmamışdı.
Mənə elə gəlir ki, mənə maraqlı gələn odur ki, hətta hökumətə yaxın olan mətbuatda belə son günlər Azərbaycanda korrupsiya ilə bağlı qeyri-adi müzakirələr aparılmaqdadır. Son bir neçə gün ərzində məni təəccübləndirən bəyanatlar, Milli Məclisin deputatları şikayət edirlər ki, Yeni Azərbaycan partiyası və hakimiyyətə yaxın olan şəxslər korrupsiyada iştirak edirlər və öz statusları üçün və imtiyazları üçün rüşvət veriblər. Məni həqiqətən təəccübləndirən ondan ibarətdir ki, hətta bu ittihamlarda keçmiş nazirlərin də adlarını çəkirlər. Sosial şəbəkələrdə bu barədə bundan qat-qat artıq məlumatlar, müzakirələr yer almaqdadır. Məncə, prezidentlə bağlı olan vəziyyət, mən düşünürəm ki, cəmiyyət ümumən elə bir vəziyyətə gəlib çatıb ki, artıq bu vəziyyətlə hesablaşmaq, biznes, həmişəki biznes, heç nə dəyişməyəcək kimi statusu qəbul etməkdən imtina edirlər. Həm böhran, həm bank sektorundakı böhran, iqtisadiyyatın vəzəri, bütün bu məsələlər bir yerdə elə bir vəziyyət mənzərə yaradır ki, hətta hakim elitanın içərisində belə nüfuz və hakimiyyət uğrunda mübarizənin sərtləşməsini görməkdəyik. Bu və ya digər səbəbdən əgər birinci vitse-prezident dövlətin başçısı olarsa, mən düşünürəm ki, bu çox qəribə bir hadisələrin qəribə inkişafı olacaqdır. Lakin sizcə beynəlxalq ictimaiyyətin, donorların, partnyorların buna reaksiyası nədən ibarət olacaq? Mən əmin deyiləm ki, əlbəttə ki, hər şey bu dəyişikliyin baş verdiyi şəraitdən asılı olacaq. Biz hal-hazırda bunu təxmin etmək, spekulyasiya etməklə məşğuluq. Lakin əgər konstitusiyaya edilən dəyişiklikləri nəzərə alsaq, elə bilirəm ki, beynəlxalq ictimaiyyətin Azərbaycanda yeni prezident hakimiyyət dəyişikliyi bizim Ermənistanda yaxud Gürcüstanda biraz əvvəl gördüyümüz hakimiyyət dəyişikliyinə münasibətdən göstərdiyi maraqdan çox olmayacaq. Məncə əsas vacib məsələ burada Azərbaycan cəmiyyətinin özünün reaksiyası olacaq. Və Azərbaycanda bu hadisələri izləmək və xanım prezidentin olması və buna reaksiya izləmək çox maraqlı olacaq. Siz bəs necə bilirsiniz Qarabağ danışıqlarında təsiri baxımından? Siz bilirsiniz ki, mən bu danışıqların hər zaman öz şübhələrimi bildirmişəm, səsləndirmişəm. Mən hesab edə bilirəm ki, Ermənistanda rəhbərliyində baş verən dəyişiklikdən sonra və Azərbaycana nə baş verirsə, bizi elə bir vəziyyətə gətirib çıxarır ki, Azərbaycan üçün kompromisə getmədən hansısa danışıqlarda irəliləyiş əldə etmək çətinləşir. Düşünürəm ki, kompromis sözü həm erməni, həm Azərbaycan dilində bu günlər heç də müsbət mənaçalarına malik deyildir. Mən elə bilirəm ki, biz çox həssas bir vəziyyətdəyik. Hər iki tərəf müharibə ritorikası olan bəyanatlar verməkdədir. Hərbi yolla Azərbaycan ərazilərin qaytarılması barədə bəyanatlar verir. Amma heç şübhəsiz ki, Azərbaycan tərəfi daha yaxşı avadanlığa malik olmaqdadır. Bu daha yaxşı təlim deməkdir. Mən buna deməkdə çətinlik çəkirəm. Lakin mən
diplomatik çıxış yolunda bizim irəliyə doğru addım atmamızı düşünməyimə çətinlik çəkirəm. Bu ABŞ-ın Azərbaycanda sabiq səfiri Riçard Kazlariçdir. İndi isə mənə ABŞ-dan Azərbaycanlı siyasi təhlilçi Ramiz Yunus qoşulur. Ramiz bəy, xoş gördük sizi. Təşəkkür edirəm efirimizə, yayımıza qatıldığınız üçün. Ramiz bəy, siz də eşitdiniz sabiq səfirin fikirlərini. Mən deməliyəm ki, kifayət qədər diplomatik bir cavabdır. Yəni diplomat yəqin ki, belə də cavab verməlidir ki, nə şiş yansın, nə kebab. Amma hər halda mən düşünürəm ki, Azərbaycanda baş verən hadisələrə maraq daha böyükdür və təkcə ABŞ-da yox, həm də Azərbaycanın digər partnyorları tərəfindən, elə deyilmi? Əlbəttə ki, Sevinç xanım, Amerikanın belə hörmətli diplomatı və Azərbaycanda tanınmış Riçard Kazlariç kimi insan çalışır bir diplomat kimi bu cavabı versin və bu başa düşüləndir əlbəttə ki. Amma ki bizlər vətənimizdir deyə biz daha da səmimi olmalıyıq və bir diplomatik bu oyunlarda iştirak etməməliyik, çünki söhbət vətənimizdən gedir və mən həmişəki kimi çalışacağım çox səmimi öz fikrimi uzaq Amerikadan, Vaşinqtondan bu məsələyə bildirim. Və əlbəttə ki, Con Boltonun bu istefası belə hadisə deyil və gündəmdədir, bir günlərə bütün Vaşinqton establishmenti məhz bundan danışır və mən o böyük geopolitik məsələləri qoyuram qırağa, çünki konkret söhbət geçsin deyirəm Azərbaycanla və istər-istəməz Azərbaycanla bu istifanı necə bağlamaq olar? İlk növbədə ondan irəli gəlir ki, çünki Con Boltonla və prezident Trump'ın başqa sahələrdə də, məsəl üçün Şimali Koreyada, Siriyada gedən proseslər, Ukrayna ilə olan münasibət, Rusiya ilə olan münasibət və xüsusən də İranla bağlı məsələdə üst-üstə düşmədi deyə İranla, ona görə mən istəyirəm İranda bir konkret söhbət açaq ki, İran Azərbaycanla birbaşa bağlı bir ölkədir deyən, yəni ki, regionumuzda bir belə öndə gedən ölkələrdən biridir və Azərbaycana onun böyük təsir imkanları var və ona görə mən belə başa düşürəm ki, tez bir zamanda biz görəcəyik ki, Trump administrasiyası bu istiqamətdə dönüş yaratmaq istəyir. Çünki Trump uduzub hələ ki, indiyə kimi İranla bağlı məsələlərdə və seçkilər olacaq, bir ildən sonra seçki olmalıdır və Trump əlbəttə ki, istəmir bu məsələdə uduzmuş bir vəziyyətdə qalsın və ona görə dönüş olsa, təsir İrana nə qədər çox təsir olsa, o təsir gedib bir ucu Azərbaycanı gedib çıxa bilər. Və ona görə Azərbaycanda gedən proseslər, xüsusən Azərbaycanın elitası, siyasi establishmenti, öndə gedənlər, ictimaiyyət diqqətlə izləməlidir. Xüsusən son bir neçə ayda, son bir il ərzində biz artıq sizin kanalınızda bir neçə dəfə bu haqda danışırdıq və son bir neçə gündə artıq görürsünüz ki, bu gündəmdədir bu məsələ və mən istəyirəm ki, biz bütün məsələləri elə bu prizmadan analiz edək. Və elə bugünkü o Əli Əhmədovun başçılığı ilə o keçirilən tədbir də birbaşa bununla bağlıdır və mən hesab edirəm ki, mən özüm diqqətlə baxdım o verilişə, o iclasa, kimlər orada iştirak edib və yadınızdadırsa bundan öncə bu tədbiri bir bayraq kimi Pənah Hüseyin Əbülfəz Elçibəy hakimiyyəti dövründə baş nazir işləmiş Pənah Hüseyin başlamışdı. Bu ona həvalə olunmuşdu və bu günləri o həmin o dırnaq arası 50 dənə partiyalar və müxalifət adı ilə güya ki, onlar orada toplaşıblar, iqtidarla bir yerdə diskusiya, diyaloq aparırlar, yəni ki, ümumi məsələlər, Azərbaycanın qabağında çıxan problemlər, yəni ki, və biz bir olmalıyıq belə məsələlərdə, o bir işarədir, bilirsiniz nə məsələdə, yəni ki, cəmiyyətin fikrini yayındırmaq məsələsidir. Çünki bu günləri Azərbaycanda ilk növbədə İlham Əliyevdən Mehriban Əliyevə
hakimiyyət ötürmə məsələsidir və bunlar hamısı istəyir buna döngüyündürsə toplaşıblar, iqtidarla bir yerdə diskusiya, diyaloq aparırlar, yəni ki, ümumilli məsələlər, Azərbaycanın qabağında çıxan problemlər, yəni ki, və biz bir olmalıyıq belə məsələlərdə, o bir işarədir, bilirsiniz nə məsələdə, yəni ki, cəmiyyətin fikrini yayındırmaq məsələsidir. Çünki bu günləri Azərbaycanda ilk növbədə İlham Əliyevdən Mehriban Əliyevə hakimiyyət ötürmə məsələsidir və bunlar hamısı istəyir buna döngüyündürsünlər və istəyirlər ki, nə qədər bu barədə az danışsalar cəmiyyətimizdə, o qədər işin xeyrinədir. Və onu görəcəksiniz ki, Qarabağ məsələsi gündəmə gələcək, həmin bu toplantıda yenə yığışacaqlar, yenə də ki, döngüyündürəcəklər, boş-boş söhbətlər aparacaqlar. Çünki boş-boş niyə mən deyirəm ki, yəni ki, bu Qarabağa heç bir aidiyyəti yoxdur. Çünki bu söhbətləri biz 25 ildir, 26 ildir eşidirik bu iqtidar dilindən və ona görə nəticə yoxdur deyə, amma bu söhbət cəmiyyətimizin başı qatılacaq, yəni ki, hədəfdən yayınlanacaq və ona görə bu günləri bu tədbiri mən istərdim ki, bizim tamaşaçılar, izləyicilər diqqətlə izləsinlər. Ondan öncə başqa telekanallarda, nəinki iqtidar yönlü kanallarda, güya ki, müstəqil kanalları da götürsəniz, hətta internet resursları və bəzilərini götürsəniz, diqqətlə izləyin və fikir verin və siz görəcəksiniz ki, çalışacaqlar bütün imkanlardan istifadə eləsinlər və cəmiyyətimizi bu mövzudan uzaqlaşdırsınlar və cəmiyyəti yönəltsinlər lazım olmayan mövzular ətrafında. Yəni ki, gündəmi özləri müəyyənləşdirəcəklər. Bu, bayaq dediyim kimi, nəinki Qarabağ məsələsi olacaq, hətta regionda gedən proseslər də olacaq. Yəni ki, bu günləri biz də gördük, İranla bağlı məsələni də ortalığa atacaqlar, din məsələləri də ola bilər və müxtəlif belə iqtisadi məsələlər də ola bilər. Məsəl üçün, böhrandır, gəlin bir yerdə bir neçə iqtisadiyyatçını da dəvət edəcəklər və s. və l-axır ki, bunu buna görə edəcəklər ki, hədəf bu məsələdən yayındırsınlar və mən bunu görürəm və ondan başqa belə təəssürat yaradacaqlar ki, bu günləri öndə gedəcək Mehriban Əliyeva. Siz onu görəcəksiniz ki, və çox, yadınızdadır Sevinç xanım, belə sizin studiyazda ilk dəfə mən bir həftənin söhbətidir, demişdim ki, birə gündəmə peyda olundular 25 il ərzində üzə çıxmayan insanlar, siyasətçilər. Biz onları görmüşük xalq hərəkatı yaradılanda, biz onu bir neçə gün bundan Etibar Məmmədov da elan elədi, mən də siyasətə qayıdıram. Daha o biriləri demirəm də, Mehmet Panaxlı, İskəndər Həmidov, Rəhim Qazi və o birilər. Bir həftə bundan öncə sizin kanalınızda mən tövsiyə etdim bütün tamaşaçılara ki, Əvəz Zeynallının o Fərman Dəmirkovla müsahibəsinə izləyəsiniz və o bir işarə elədim ki, orada bu müsahibənin canı Mehriban xanıma revenans idi, yəni ki, 2 dəqiqəlik, yəni Fərman Dəmirkovun ağzından belə bir cümlə gəldi, söz işlətdi ki, bu Azərbaycanın xilasıdır və xilaskarıdır. Çünki prezident aparatı Ramiz Yunusla və orada oturan köhnə banditlər elə qorxurlar ki, Allah eləməmiş Mehriban xanım hakimiyyətə gələcək. Və ona görə, bilirsiniz Sevinç xanım, dünənləri heç mənim üçün gözlənilməz idi. Hərçən ki, mən gözləyirdim başqa bir verilişlər olsun, silsilə olsun. Amma yenə də Fərman Dəmirkov bu verilişə gəldi. Bunun ikinci hissəsi var. Yenə də 2 saat danışıblar. Bir də Sevinç xanım, veriliş nədən başladı? Sizdən, məndən. Yəni ki, mənim sizin studiyavızda o dediyi fikirlər. Deməli, bilmirəm, o birilər, deyirlər ki, əks-səda doğru. Deyirlər ki, çox yerdə çox şey danışıblar. Yəni ki, bütün Azərbaycan elə bu müsahibədən danışır. Amma ilk növbədə mənim orada səsləndirdiyim bu fikirdən söhbət getdi. Yenə də həmin bu verilişdə yenə də üst ölçüdə bu fikir yenə də səsləndi. Bu müsahibəni qoydum qırağa. Mən buna diqqət yönəltmək istəmirəm. Mən sözümün canı odur ki, mən istəyirəm deyim ki, bu günləri siz görəcəksiniz ki, nə qədər gözlənilməz, biz gözləmirik bunları, məsəl üçün, tanımadığımız insanlar, ola bilər biz tanıyırıq bəzələri, incəsənət adamları da olacaq, ictimai siyasi xadimlər olacaq, jurnalistlər olacaq və bu günləri bu baş verəcək, bu təbliğatı aparacaqlar, açıq-aşkar aparacaqlar, üst örtülü aparacaqlar, don giydirməklə aparacaqlar.
Yəni ki, 3-4 dənə addımdan sonra yəni ki, oturacaqlar, danışacaqlar ki, Qarabağdan danışaq, ki, bundan danışaq. Bundan axırda gedib çıxacaqlar Mehriban xanıma. Yəni ki, istəyirəm ki, təhlil eləndə bunu nəzərə alsınlar bizim izləyicilər və görəcəksiniz, belə də olacaq. Çünki bunun başqa yolu yoxdur. Çünki mən görürəm, bu xətti açıq-aşkar. Və ona görə sual çıxır ortalıqda. Bir cəmiyyət kimi olaraq, bir toplum kimi olaraq bu günləri bizim vəzifəmiz nədir? Nədən ibarətdir? Çünki bayaqları necə hörmətli Riçard Kazlariç demişdi ki, üst örtülü də desə, diplomatik də desə, o dedi ki, qərb o qədər də müdaxilə bu məsələyə etməyəcək. Və mən bir tərəfdən onunla razıyam, o mənada ki, qərb heç vaxt birbaşa müdaxilə etmir, onun maraqları orada qoruyub saxlanılırsa. Amma gəlin baxaq, bu onların maraqları qoruyub saxlanacaqsa və mən istəyirəm ki, çox güman ki, sizin verilişinizi bütün Azərbaycanda olan nəinki səfirliklər, hətta orada bizneslə məşğul olan iş adamları da dinləyirlər və başda ilk növbədə British Petroleum'un nümayəndələri baxırlar bu verilişə. Qoy onlar diqqətli olsunlar və götür-qoy eləsinlər. Və bilsinlər ki, bu günləri Azərbaycanda birinci, 2003-cü il deyil. Bunu bilsinlər. Bu bir. İkincisi, 2019-cu il, 2003-cü illə qərbdə olan gedən prosesləri müqayisə eləyəndə yenə də o səviyyədə deyil. Onlar fikirləşirlərsə, Amerikada seçkilər olacaq, Avropada seçkilər olacaq və bu susqunluq bir vəziyyətdə, yəni ki, Azərbaycanla heç kimin işi olmayacaq. Onu biləsiniz ki, Azərbaycan iqtidarı belə bir vəziyyətdə bu məsələni həmişəki kimi çalışacaq, həyata keçirsin. Nəzərə alın ki, bu günləri cəmiyyətin imkanları daha 2003-cü il kimi deyil. Bayaqları mən sizin verilişinizə baxmışam, Seviş xanım. Mən çox xoşuma gəldi ki, o mövzunu ki, siz dediniz ki, bu günləri hakimiyyət bu blogerlərə qarşı, xaricdə eləyən mühacirlərə qarşı, yəni ki, internet resurslara qarşı hədəf tutur onları. Niyə görə hədəf tutub? Çünki 2003-cü ildə bunlar yox idi və bunlar durmamışdı, oponentlik eləməmişdi bu indiki rejimə. Bu günləri isə bu var. Və ona görə siz özünüz görürsünüz də, həmin bu iclasda da bu günləri bunu səsləndiriblər. Bundan öncə də bu da hər gün səsləndirirlər. Sabahlarda bunu səsləndirəcəklər və bu onu işarə edir ki, bunlar həqiqətən bunlar üçün çox qorxulu bir məsələdir, hansını ki, indiyəkən bunlar həll edə bilməyiblər. Biri var ki, Rusiya olsun, biri var ki, Türkiyə olsun, postsovet məkanı olsun, biri var ki, Avropa olsun, Amerika olsun, Kanada olsun, belə yerlər, o ölkələr olsun ki, hara ki, indiki iqtidarın əlləri çatmır. Və ona görə bu günləri, Sevinç xanım, siz də hədəfdəsiz, o biri internet resurslarda hədəfdədir, Qənimət Zahid kanalda hədəfdədir və sizin kanalınızda tez-tez çıxış edənlər də hədəfdədir. Onun biri də mən. Amma yenə də mən hər zaman belə şeyləri görəndə Churchill'in məşhur bir kəlamı yadıma düşür ki, deyir, hər yoldan gedən itə daş atsan, hədəfdən yayına bilərsən. Ona görə sözün düzü, mən heç rejimə də deyil, mən heç fikir verməm. Sözün düzü mən görəndə ki, troll azdır, mənim çıxışlarımda, məsəl üçün də, mən biraz məyus oluram. Nə qədər çox olsanız, o qədər də bu mənim çox xoş olar. Çünki mən görəcəm ki, siz həqiqətən çəkinirsiniz, qorxursunuz. Və ona görə nə yazırsınız, onsuz da mən oxumuram, baxmıram onlara. Mən baxıram rəqəmə. Bir də gördüm ki, orada 2000, 3000 bir komment getdi. 2000-3000 komment normal çıxışda heç vaxt olmur. Onun 100-ü, 200-ü normal insanlar yazır. Qalanları 90 troll yazır. Onsuz da onu oxuyan yoxdur, seçi olmasa əziyyət də çəkmirlər. Copy-paste edirlər, eyni sözü müxtəlif adlarla verirlər. Və ona görə onlar elə bilirlər ki, onlar təsir edirlər. Onlar heç təsir etmirlər. Onlar əksinə köməkli göstərirlər. Şəxsən mənə. Mən monitoring edəndə mən görürəm, hədəfi düz seçmişəm ya düz seçməmişəm. Və mən son zamanlar fikir vermişəm ki, mənim son bir neçə çıxışlarım ki, hansı ki mən birbaşa Mehriban xanımın hakimiyyətə gəlməyi ilə bağlayıram və bu söhbətləri gündəmə gətirirəm. Mən görürəm ki, şəxsən bu söhbətlər hədəfdədir. Deməli, bunlar istəmirlər bu söhbət bu günləri cəmiyyətdə olsun. Və mən bu günləri, Sevinç xanım, ola bilərsiniz bu sualı mən hiss edirəm, vermək istəyirsiniz. Yəni ki, bu günləri cəmiyyətimiz nə etməlidir və ilk növbədə biz hay-haray qaldırmalıyıq. Bu günləri cəmiyyət nə qədər, bütün təbəqələrdə bu səslərini qaldırsa,
Tək bu siyasətçilərdən vəzifəsi deyil. Hamımız səhərdən axşama qədər bu haqda danışsaq, yəni ki, ilk növbədə və xaricilər bunu eşitsə, bilsə və görsələr ki, bu üst örtülü keçən deyil bu məsələ Azərbaycanda. Necə ki, 2003-cü ildə bunlar bunu ediblər və Rusiya müdaxilə elədi və buradan Riçard Kazlariç kimi oyunbazlar hansı ki satın alınırlar. Bunu da qeyd eləmək lazımdır və mən istəyirəm Amerika səfirliyi Bakıda oturanlar və Vaşinqtonda Azərbaycan dilini başa düşən və Azərbaycanla işləyən və Sevinç xanımın dinləyənlər bunu bilsinlər. Özünüz bilirsiniz, çoxlarımızla tez-tez görüşmüşəm. Bakıya da gedib gələnlərin hamısını şəxsən tanıyıram. İndi görürsünüz bir-birinə oldu. Stanley Escudero'dan sonra biz demişik, Stanley Escudero'dan sonra başqa belə bir yabırçılıq olmayacaq. Amma biz onu da görmüşük, Çekutanı da görmüşük, Brazanı da görmüşük. İndi ümid edək, indiki səfir belə hərəkətlər etməyəcək. Amma ki, biz buna fikir veririk. Bir cəmiyyət olaraq biz buna fikir veririk. Azərbaycan cəmiyyəti buna fikir verir. Elə bilməyəsiniz ki, Azərbaycan cəmiyyəti gözünü yumub və belə şeyləri başa düşmür. Və sabahları, bu günləri... Ramiz müəllim, mən yəni bizi deyənlər üçün bir aydın olsun da demək istəyirəm. Yəni sizin çəkdiyiniz adamların adları, keçmiş ABŞ səfirləri, Matthew Bryce, Sekutanı siz dediniz və Stanley Escudero'dan dediniz ki, başladı. Bütün bunlar ABŞ-ın Azərbaycan səfirləri olublar və səfirlik müddəti bitdikdən sonra məsələn Stanley Escudero Azərbaycanda qalıb bizneslə məşğul olub. Matthew Bryce Azərbaycan iqtidarının İlham Əliyev hökumətinin lobbişisi kimi işləyib. Doğrusu Sekuta barədə məndə məlumat yoxdur. Yəni siz hesab edirsiniz ki, o da mı bu cür iqtidarın lobbiçiliyi ilə məşğul olub? Yəni kifayət qədər cəmiyyətin maraqlarını nəzərə almayıb. Buyurun, davam edin. Təşəkkür verin, siz xırdaladınız. Mən hesab edirdim ki, cəmiyyətimiz bu adları çoxdan bilir, amma yenə də təşəkkür edirəm ki, belə incəliklə xırdaladınız. Adları bilsə də, yəni onların bu cür lobbiçiliklə məşğul olması, yəni iqtidar mətbuat tərəfindən işıqlandırılmır, aydın məsələdir, amma biz ikimiz də yəni ABŞ-da olduğumuz üçün əlbəttə ki, bu burada əks-səda doğurmaya bilməz ki, necə olur ki, sən başqa bir ölkənin Azərbaycanda səfiri işləyirsən və səfir işi səlahiyyətlərin bitdikdən sonra nəyə görsən bu ölkədə qalıb bizneslə məşğul olmalısan. Yaxud iqtidarın, yəni bu cür özə avtoritar iqtidarın lobbiçisi qismində nəyə görürsən iştirak etməlisən. Və əlbəttə ABŞ-ın rəsmi mövqeyi bundan ibarət ki, onlar daha diplomat deyirlər, yəni onlar daha ABC-ı təmsil etmirlər. Amma hər halda burada heç olmazsa bir etik məsuliyyət də vardır ki, əgər sən madəm bu ölkədə səfir olmuşsan, daha sonra onun bu iqtidarın, bu irtica iqtidarının sən lobbiçisi olmaq kimi məsuliyyətin altına girməməlisin. Lakin təəssüflər olsun ki, bu sayədə artıq siz azından 2 nümunə bizə məlumdur. Siz hətta Sekutanı bu siyahıya əlavə etdiniz. Buyurun. O da o siyahıdadır və o da bununla məşğuldur, bu işlə. Ola bilər o birilərdən daha bicdir, üzə gəlmir, görünmür. Amma o da birbaşa indiki iqtidarla işbirliyi var və Azərbaycanda bu fəaliyyəti göstərir. Yəni ki, Almaniya, Rusiyada Schröder vardı, keçmiş kansler. Putinin maraqlarını, Gazpromun maraqlarını Avropada, yəni ki, bütün məsələlərdə köməkli göstərir. Elə bunlar da həmçinin. Azərbaycan balaca ölkədə Amerikanın keçmiş səfiri və lobbiçilik məsələlərdə və o bir məsələlərdə bəs edər. Və ona görə mən hesab edirəm ki, bunu onlar eşitsələr bizim dilimizdən pis olmaz və British Petroleum kimi kompaniya Azərbaycanda işləyən o eşitsələr ki, bu günləri Azərbaycanda artıq cəmiyyət, ictimaiyyət, Mehriman xanımın hakimiyyətə gəlməyi və o ötürmə məsələsi 2003-cü ildəki kimi alınmayacaq və mən fikir verirəm, məsəl üçün bu 19 yanvardan sonra bunlar ki, mitinglərə icazə vermirlər ki, qorxuya düşüblər və bu günləri 1-2 günün söhbətidir, məhsul stadionu bağlatdırmaq istəyirlər, təmir işləri. O bilirsiniz nə deməkdir? Bunu bağlatdırırlar, mitinglər olmasın. O biri tərəfdən mesajlar göndərirlər müxalifətdə olan bəzi insanlara ki, gəl stabilliyi qoruyaq. Bu günləri o iclasda milli məsələ söhbətləri gedir, güya ki, belə yəni ki, don giyindirirlər ki,
stabilliyi pozmayaq, status quo'u qoruyaq, burada bu günləri nə var, nə yoxa belə olsun. Mehriban xanım rahat gəlsin, otursun. Ondan sonra bir də gördünüz, siyasi məhbusları azad elədi, birinci fərmanla Mehriban xanım. Ondan sonra bir də gördünüz, uşaq pulu da verdi, yəni ki, ya da başqa bir məsələ, uşaq pulu olmasın, başqa bir məsələ. Belə eləyəcəklər ki, göstərəcəklər ki, imic, Mehriban xanım reformator imici kimi, ki, cəmiyyət sakit olsun. Sakit olandan sonra siz də görəcəksiniz ki, təzədən başlayacaqlar həmin repressiyalar, həmin o azadlıqların məhdudlaşma məsələsi və insan haqları və s. və o bir məsələlər. Bu, bilirsiniz, nəinki Azərbaycanda tez-tez baş verir. Bu, o bir ölkələrdə də hər zaman belə olur. Adətən don giyindirmək istəyirlər ki, və ona görə bir əsas problem nədir? Bu keçid məsələsi. Bu həll olunmalıdır. Buna görə bu günlər bütün iş buna yönəldilib. Başa düşürsünüz, bu təbliğat kampaniyası ki, bunlar başlayıblar və bir tərəfdən seçkiyə getmək, mitingsiz seçkiyə getmək. Yəni ki, gəlin seçkiyə gedək, nə miting edək, nə də mühit yaradaq. Yəni ki, seçkinin ab-havası dəyişsin və seçki komissiyaları dəyişməyib və s. və ilaxır. Siz bu günləri bu seçkiyə necə gedəcəksiniz? Hatta yarım ildən sonra bunu deyəcəklər. Heç də dəyişməyəcək, siz istəyirsiniz ki, sakitlik olsun Azərbaycanda. Çünki belə göstəriş gəldi yuxarıdan. Onlar deyirlər ki, bu günləri seçki olmasın, mitinglər olmasın. Yeganə kanallarda, məsəl üçün, sizi kimi kanallarda bizi kimilər çıxış edirlərsə, gəlin bunun da qabağını alaq, alternativ kanallar yaradaq, alternativ mərkəzlər yaradaq, alternativ müxalifət yaradaq. Biri Londondan bunu alternativ yaradıb, Bakıda oturanlar da bunu yaradırlar. Daha mən onların adını da çəkməyəcəm Sevinç xanım, çünki onlara reklam da edirəm. Mən belə onların adını dilə gətirirəm, belə çıxır ki, güya ki, onlar güclüdürlər. Onların gücü bilirsiniz nə qədərdir? Bu günləri Əli Əhmədovun başçılığının altında bu Tamasın 50 dənə partiya yox idi orada. Bu da onların. Baxın görün, onlara kim baxıb? Sabahları Sevinç xanım, sizin kanalınızda bir-iki dənə hörmətli, məsəl üçün, müxalifət nümayəndəsi, Əli Kərimli olsun, İsa Qəmbər olsun, Tofiq Yaqublu olsun, Cəmil Həsənli olsun, belə tipli insanlar gəlib çıxış edəndə, müqayisə eləyəndə də çəkilir. Orada 50 nəfər, burada 1 nəfər, məsəl üçün, 2 nəfər. Uyğun gəlmir. Baxış bucağı və s. və ilaxır. Ona görə bizim əsas vəzifəmiz nədir? Biz bu günləri səhərdən axşama qədər bundan danışmalıyıq. Tənbəl, televizora baxmayan Azərbaycan vətəndaşı, o da bunu eşitməlidir. Hansısa ucqar kəndində, bulvarda, çayxanada oturanda, hamı, çünki hamı sizin kanalınıza da baxmır, Sevinç xanım, hamı da Azərbaycan saatına da baxmır. Biz ona görə, biz bu günləri bütün təbəqədə bunu yaymalıyıq ki, bütün Azərbaycan cəmiyyəti ilə bundan danışsın. Sonra da o bir məsələləri də gündəmə gətirməyə ki, bu günləri 2003-cü deyil, ay cəmiyyət, siz də bir toplum olaraq bilin ki, sabahları bu baş verməyəcək və bu baş verməsə, nəticəsi nə olacaq? Baş versə nə olacaq? Azərbaycan hansı yollarla gedəcək? Yəni ki, Rusiya faktorunda dilə gətirək, İran faktorunda da dilə gətirək və bilin ki, biz har-haray qaldırsaq, Qərb bu barədə yaxşı eşitsə, qulaqlarını açsa, eşitsə, necə 2003-cü ildəki kimi yox. British Petroleum da həmçinin. İş adamları da həmçinin, Türkiyəmizdə, əziz qardaş Türkiyəmizdə bilsinlər ki, Türkiyə Turgut Rəcəb Tayyip Erdoğan deyil. Türkiyə Erdoğan Türkiyəsi deyil. Artıq biz bunu görmüşük, bu son seçkilər. Və ona görə biz bu Türkiyə ilə də işləməliyik. Bu Türkiyə orada da Türkiyədə səsini qaldırmalıdır ki, Azərbaycanda bu baş verir. Yadınızda da bir-iki dəfə Türkiyə kanallarında çıxış ediblər, lağa salıblar indiki iqtidarı. Nə qədər bu əks-səda doğurub? Çünki Türkiyə, biri var ki, İranda danışırlar, biri var ki, Türkiyədə danışılır. Biz buna da nail olmalıyıq. Biz nəyin ki, bunu Avropada, Amerikada nail olmalıyıq. Biz yaxından başlamalıyıq ki, hansı ki, Azərbaycana təsir edir. Çünki mən fikir verdim ki, son zamanlar Azərbaycanda belə təəssürat yaranır ki, güya ki, Türkiyə 100%'lik İlham Əliyevin tərəfindədir. Rəcəb Tayyip Erdoğan'ın hakimiyyəti və şəxsən prezident Erdoğan onun tərəfindədir. Türk cəmiyyəti heç yarısı biz bunu görmüşük. Erdoğan'ı qəbul etmir. Və proseslər artıq belə gedir ki, Erdoğan'ın hakimiyyəti bala-bala hörmətdən düşür. Və biz bunu görürük. İstanbul'un yeni meri ona alternativ olacaq. İnşallah gələcək prezident seçkilərdə. Biz bunu görürük.
Ona görə biz burada da, xaricdə də işləməliyik, Bakıda da işləməliyik və səhərdən axşama qədər biz nə qədər çox bu haqda danışsaq, onda görürsünüz bir xırda məsələdən də Boltonun istifasından gəlib çıxmışıq Azərbaycana. Bilin ki, artıq Azərbaycan gündəmə gəlib çıxır. Ona görə yox ki, Azərbaycan bu boyda maraqlı bir ölkədir. Ona görə ki, regionda gedən proseslər bizi buna vadar edir ki, biz daxildən Azərbaycanı gündəmə gətirək daxildən də. Çünki bayaqları səfir Kazlariç necə qeyd elədi? Çox şey daxildən də asılıdır. Həmişə mən bunu artıq təcrübəmdən deyirəm ki, qərbdə bunlarla təmasda olan bir insan kimi mən görürəm. Onlar deyirlər ki, ölkədən təpki olanda o vaxtı biz daha da güclü buna cavab veririk. Gürcüstan, Ermənistan göz qabağında. Bunu səfir Kazlariç də bunu öz müsahibəsində qeyd elədi. Və ona görə biz istəyiriksə dəstək olsun sağlam qüvvələr tərəfdən, yəni ki, Türkiyə müxalifətinin tərəfindən, qərbdə olan həqiqətən demokratiyanı istəyən qüvvələr tərəfdən, landramatda iştirak etməyən, hamı orada landramatda iştirak etmir. Amerikada hamısı Donald Trump'ı dəstəkləmir. Başa düşürsünüz, siz bunu bilməlisiniz. Və bu Donald Trump'ın yaxın ətrafında da biz bunu görürük. Bu Con Bolton 4-cü müşavirdir həmin məsələlərə görə. Başa düşürsünüz? O birim məsələləri daha demirəm. Dövlət katibi, müdafiə naziri və s. və Allah, kongresin özünü də. Ona görə müqavimət var. Azərbaycan xırda ölkə deyə, balaca bir ölkədir. Rusiya kimi deyil. Amma biz Gürcüstan axı bunu bacarıb, Ermənistan axı bunu bacarıb, onlar da bizi kimi balaca ölkədirlər. Amma bunlar gündəmə gələ biliblər. Onlar necə gələ biliblər? Ona görə daxildən bu təpki göstərdilər. Onların öz gündəmi var idi. Onlarda yox idi belə məsələ ki, məsəl üçün Mehriban xanım kimi hakimiyyətə gəlmək. Amma onlarda Sarkisyan da yenə də hərəkət eləmişdi. Cəmiyyət bir təpki göstərdi. Paşinyan keçdi qabağa və biz görmüşük ki, Ermənistan gündəmə çıxdı. Amerikanın da, Avropanın da. Və biz görürük ki, bu günləri Ermənistan bunu şahmatda o ağ figurlar kimi temp deyirlər də, şahmatda buna deyirlər temp. Çalışır Qarabağ məsələsinə yönəlsin və Qarabağda bu günləri ictimai rəy xaricdə mən deyirəm ilk növbədə. Onların tərəfindədir. Onların tərəfində onsuz da bu idi. Amma ki bu günləri bunlar həmişə dilə gətiriləndə bizi vuranda nə deyirlər? Azərbaycanda avtoritar bir ölkə, ər-arvad bu günləri, sabahları ər istəyir ki, arvadı olsun. Yəni ki, həqiqətən sultanatdır, sonra da uşağa. Ermənilər oradan bayraq verib, deyirlər ki, siz istəyirsiniz ki, hətta Qarabağda onlarındır, orada da yaşayan ermənilər Azərbaycan vətəndaşı. Siz istəyirsiniz, bu yazıq erməni vətəndaşları bu günə düşsün, yol olmaz, o qərbdə bunlara dəstək verir. Daha Gürcüstanı mən demirəm, Gürcüstan ümumiyyətlə qabağa getdi. Və ona görə biz balaca bir ölkəyik deyə, o demək deyil ki, biz oturub gözləməliyik ki, Rusiyada Putin'i devirəcəklər, sabahları sonra da növbə gəlib Azərbaycanı çıxacaq. Yox əzizlərim, biz özümüz eləməliyik. Hətta mən sizə deyim, bu iqtidar özü bizə bu əsası verir. Əsas da verir, bilirsiniz nə qədər səviyyəsiz əsasdır. Siz görün, Heydər Əliyevdən oğlu, hansı səviyyədə olan oğlu, hansı keçmişə malik olan oğlu, heç nəyi bilmirəm. Siz özünüz bilirsiniz. Siz ağır sözləri işlətmək istəmirəm. Mənim təbiyyətimdə bu yoxdur. Amma ki, siz özünüz bilirsiniz ki, İlham Əliyevin keçmişi nə idi? Gəldi, prezident oldu. Bu bizim hamımızı təhqir eləməlidir axı. İndi buna baxmayaraq, bu az eləmədi, bu bəs eləmədi bunlar üçün. Bunlar incə istəyirlər ki, Mehriban xanım gəlsin. Hətta açıq-aşkar deyirlər ki, konstitusiyada dəyişiklikləmişik, 18 yaşında uşağı da hazırlayırıq bu məsələyə. Ay balam, bir ayılın da, ay cəmiyyət, olmaz axı belə. Siz istəyirsinizsə bir gündə, baxın görün, bu da yaxşı ki, Sevinç xanım bu gün göstərir. Orada oturanlar hamısı, axı Azərbaycanlılardır. Heç birinin adı Sarkis deyil, Vazgen deyil də, bizimkilərdir də. Bunlar hansı oyun oynayırlar? Hansı oyun bazdılar? Onun içərisində mən çox tez-tez bunu deyirəm, xahiş edirəm, İsa bəy, Əli bəy, Arif bəy, Tofiq bəy, Cəmil bəy, Pənah Hüseynə ölçü götürün və yerini göstərin və getsin birbaşa onlarla otursun. Siz onun niyə görə heç vaxt tanışmırsınız ondan? Bu bizim hakimiyyətimizin baş naziri olub. Baş naziri olub. Heydər Əliyevi hakimiyyətə gətirənlərdən biri olub. İndi gedib bunlarla oturub, əlbir oturub bu iqtidara qulluq eləyir. Siz onunla görüşürsünüz, çay içirsiniz, söhbət edirsiniz, studiyalara dəvət edirsiniz, şəkil çəkdirirsiniz. Axı cəmiyyət bunu anlamır.
Bu nə mesajlardır biz göndəririk cəmiyyətimizə? Başqaları da bilirəm. İskəndərdir, Rəhimdir, sabahlar Etibardır, bir də gördünüz, siyasətə qayıtdı, bir də daimi masa yaradacaqsınız, o dəvət edəcəksiniz bunları. Siz bunu mu istəyirsiniz? Siz belə bir şey etsəniz, qabağında mənim kimləri görəcəksiniz? Həmən keçəcəm sizlərə qarşı müxalifətə. Çünki biz cəmiyyətə düzgün mesajlar verməliyik. Çünki bu günləri həqiqətən cəmiyyətimiz qırmızı xəttə çatıb. İndi İlham Əliyevdən Mehriban xanıma bu keçsə bu vəsiyə və cəmiyyət bir şey edə bilməsə, xaricilər də görsələr ki, içərdən bir tətbiq də yoxdur buna, onda apar qayıtar. Onda ümumiyyətlə, siyasətlə nəyə lazımdır məşğul olmaq? Çünki həqiqətən çox vacib məsələdir. Mən indiyə kimi anlaya bilmirəm. Mən bunu Amerikadan görürəmsə, siz Azərbaycanda bunu görmürsünüz. Nə qədər siz o korporativ maraqlarla oynayacaqsınız? Mən istəyirəm ki, dostlarım məni düzgün başa düşsün. Mən bunu dostcasına deyirəm, ürək ağrısı ilə deyirəm. Çünki mən bilirəm ki, onlar nə qədər əziyyət çəkirlər. Mən bilirəm nə qədər Əli bəydə, İsa bəydə düz adamdılar. Mən hakimiyyətdə olmuşam onlarla bir yerdə. Bir köpəyoğlu deyə bilməz ki, bu adamlar rüşvət alıblar. Mən bunu bilirəm axı. 2003-cü ildə Bakıda mən olmuşam da. İşlər müdürü vəzifəsində işləmişəm. Düzdür. Deyirlər ki, rüşvətxorun yekəsi olmuşam, korrupsiya malik olmuşam. Düzdür. Heydər Əliyevə baxıb. Necə bir adam tapmadı ki, mənim üzümə dursun ki, mənə bir $100 pul verib. Necə bir adam tapmadıysa Qəmbərin üzünə dursun. Ya da Əli Kərimlinin üzünə dursun. Yoxdur deməli belə bir şey də. Amma ki, səhvlərimiz, başqa səhvlərimiz var idi də. Gəlin o səhvləri təkrar etməyək. Biz bunu etiraf edək. Başa düşürsünüz, bu günləri mən görürəm son zamanlar. Biz bunu etiraf edə bilmirik axıra qədər. Yenə də nəyisə gözləyirik. Məsəl üçün, bunu getməmişik bu görüşə. Lap əla. Mən orada nə Müsavat Partiyasını görmüşəm, nə orada Xalq Cəbhəsini görmüşəm. Hərçən ki, qulağıma çatıb ki, güya ki, Müsavata dəvətnamə göndəriblər, cəbhəyə göndərməyiblər. Yenə də görürsünüz, bu iqtidar oyun oynayır. İstəyir ki, cəbhə ilə Müsavat arasında münaqişə yaratsın. Biz belə şeylərə getməməliyik. Biz axı özümüz də siyasətdəyik, neçə illərdir. Biz bilməliyik ki, bunlar nə oyun oynayırlar. İndi biz vəzifəmiz nədir? Biz bunları işlə etməliyik. Biz deməliyik ki, ay cəmiyyət, bunlar kimlərdir? Ad-baad deməliyik. Ad-baad. Baxın, görün də kimlər gedib orada oturub. Və onlardan biri də Sevinç xanım gəlib sizin kanalınızda çıxış etsə, gəlib Qənimət Zahidin kanalında çıxış etsə, bu sizlərin artıq məsuliyyətiniz olacaq. Çağırın onları. Mən düşünürəm ki, mən təşəkkür edirəm ki, siz əslində bu məqamı vurğuladınız. Həqiqətən də səfir Kazlariçin müsahibəsində bu doğrudan da çox əhəmiyyətli bir məqamdır ki, beynəlxalq ictimaiyyət də Azərbaycandakı reaksiyaya baxacaq. Yəni, Amerikalılarda bir məsəl var, deyir, əgər ağac düşən, əgər ağac meşənin ortasında düşürsə, o səs çıxarmaz. Amma təsəvvür edək ki, bir şəhərin mərkəzində düşən bir ağac nə qədər səs-küyə səbəb olur, hərçən ki, hər ikisindən də eyni hadisə baş verir. Ona görə də Azərbaycanda bugün pərdə arxası bir proses getməkdədir və hakimiyyətin növbəti dəfə, növbəti ailə üzvünə ötürülməsi prosesi və buna görə istər indi, istərsə də bu proses irəlilədikcə doğrudan da bir ictimaiyyətin, cəmiyyətin bir etirazı yer almalıdır ki, bu etiraz həm də ondan ölkə hüdudlarından kənarda da rezonans doğursun və yerli cəmiyyət ictimaiyyətlə beynəlxalq ictimaiyyətin sözü bir olsun. Bu baxımdan mən sizə təşəkkür edirəm bu müsahibədə iştirak etdiyiniz üçün. Yəni bəzən çünki Azərbaycanda sual edirlər, nə baş verib ki, nə seçki vardır, hər şey qaydasındadır və s. o Bağdadda sakitçilikdir. Sakitçilik adı altında əslində biz keçmiş təcrübəmizdə bizə bunu düşünməyə imkan verir ki, məhz bu cür sakitçiliklə yaxud süni sakitliklə hadisələri, prosesləri yola vermək cəhdi. Üzr istəyirəm Sevinç xanım, deməli İlham Əliyev Milli Olimpiya, mən deməli 96-cı ilə qədər Milli Olimpiya Komitəsinin sədri Məhəddin Allahverdiyev idi. Mən də Handbol Federasiyasının prezidenti idim, Olimpiya Komitəsinin üzvü idim, Azərbaycanın. Deməli, 96-da Məhəddin Allahverdiyevi istədilər oradan götürməyə. Hər tərəfdən başda, prezident aparatından, İdman Nazirliyi, hatta Juan Antonio Samarança gedib çıxmışdılar. Niyə görə? Və söhbət gedirdi kimi? Elə çoxsu belə fikirləşirdi də kimi? İlham Əliyev söhbəti çıxanda, 96-cı ildən danışırdım Sevinç xanım. 2003-cü ilə hələ 7 il var idi. Heydər Əliyev bu prosesi 96-da başladı.
96'da başladı ki, onu Milli Olimpiya Komitəsinin prezidenti qoydu. Onu başladılar bunu eləməyə. Ona görə bu günləri mən nəyə deyirəm? Gözləmək lazım deyil. Güya ki, 2003 nə vaxt gəlib baş verəcək. Bilin ki, bu olacaq, bu onların dəstixatlıdır. Bunlar bu işi tutublar. Bunların başqa çıxış yolu da yoxdur, siz onu görürsünüz. Bu sual çıxacaq da ortaya. Onda konstitusiya nəyə lazımdır dəyişiklik eləmək? Nəyə lazımdır vitse-prezidentlik institutu? Nəyə lazımdır 18 yaşlı o uşağı konstitusiyaya salmaq? Ona görə bu göz qabağındadır, bunu anlamalıyıq bir dəfəlik. 2+2 kimidir. Və addımlarımızı da bununla bağlamalıyıq. Şimdi kimsə deyəcək, gündəmdə yoxdur da seçki. Gündəmdə hələ bu məsələ yoxdur. Siz gündəmi bu gələndə artıq gec olacaq. Ona görə hindidən preventiv addımları atmalıyıq ki, bu gündəmə heç gəlib çıxa bilməsin. Bunlar görsünlər ki, bu keçmir variant Azərbaycanda. Bu da necə ola bilər? Biz içərdən tepki göstərsək. Biz həqiqətən həm bu sosial şəbəkədə necə deyirlər də, yəni ki, buradan tepki göstərək, amma daxildən biz içəridə də bu tepki olmalıdır. Bunun da yolunu qoy bizim öndə gedən həqiqi müxalifət liderləri fikirləşsinlər ki, çünki 19 yanvar məsələsi olub, biz bunu bacarmışıq və biz bunu artıq təkrar etməliyik. Təşəkkür edirəm sizə. Tapmamalıyıq bu məsələni. Minnətdaram sizə. Siyasi təhlilçi Ramiz Yunus. Çox sağ olun. Allah sağ olun. Sağ olun.